Əziz izləcilər, hər vaxtınız xeyir olsun. Qəsəmal rayonu, Xərifsəddə 3 saylı Asan xirbətin arxasında sosial evlərdə, özəl tikili binada 3 otaqlı mənzil satışa çıxmışdır. Mənzilin ümumi sahəsi 85 kvadratmetrdir. Xahiş olunur dəyərli izləcilər, dövlət verilən evlərlə bu evləri qarışdırmayın. Bu evlər özəl tikiləşdirmə tərəfindən sahiblərinə verilən mənzillərdir. Videonu sonra kimi izləyin. Mənzilin bütün otaqlarının videosu slayd çəkib təqdim olunacaq və bütün məlumatlar qeyd olunacaqdır. Başlayırıq giriş holumuzdan. Mənzilə daxil olarkən sağ tərəfdə belə bir güzgülü şkaf yerləşmişdir. Sağda mətbəx, yataq otağı, üzümüzə olan otaq, qonaq otağı, solda yataq otağı və sanitar qovşaqlar ayrı-ayrı nöqtələrdə yerləşir. Mətbəximizdən başlayaraq ətraflı təqdimat edək. Yeni bir mətbəx var, mətbəxdə vitraj pəncərələrlə evana çıxış var. Mətbəx mebeli membranla yığılmışdır. Yəni özəl təmir olduğu üçün dövlət tərəfindən qoyulan mebellər və təmir deyil. Mənzilin mətbəx hissəsi ilə tanış olduq. İndi isə yataq otaqlar, qonaq otaq və sanitariya qovşaqları ilə ayrı-ayrılıqda tanış oluq. Burada mənzilin uşaq otağı yerləşir. Uşaq otağı deyirik, amma Yəni normal ölçülü, maraca otaqdır. Burada qonaq otağı yerləşir. Mənzil e, yelçəkən skvoznoy mənzildir. Burada qonaq otağı yerləşir. Mənzil yerləşir 12 mərtəbəli binanın 3-cü mərtəbəsində. Qanunu 3 otaqdan ibarətdir. Burda isə valideyn yataq otağı yerləşir. Valideyn yataq otağından eyvana çıxış var və yerdən vitraj pəncərələrdir. İsitmə sistemi kombi sistemidir. Batareyakalar, pərdələr, çılçıraqlar asılıb, yaşayaça tam hazır vəziyyətdədir. Sadəcə şəxsi əşyalarınızı, mebellərinizi yığın, köçün, yaşayın. Mənzəlin açarı bizdədir. İstədiyiniz vaxt mənzərə baxış etmək mümkündür. Mənzəlin qiymət barədə məlumatı şərt bölməsində qeyd olunacaqdır. Əlaqə nömrəmizdə qeyd olunacaqdır. Mənzilə baxıldıqdan sonra yerində qiymət barəsində danışıqlar olacaqdır. Xahiş olunur, mənzilə baxılmamış mənzilin son qiymətini soruşmayın. Bir daha mənzil haqqında ümumi məlumatı qeyd edib, mənzil yerləşir Yasamal rayonu, 3 saylı Asan Xidmətin arxasında, sosial evlərdə özəl tikilmiş şirkət tərəfindən tikilmiş mənzildir. Kupçası var, ipotekiyə yararlıdır, kreditlə verilmir. Yalnız Dövlət ipotekası təsirlənmiş şəxslər mənzil rahat ipotekiyə salıb ala bilərlər. Belə dəyərli izləcilər, videonu izlədiyiniz üçün təşəkkür edirik. Kanalımıza abunə olub, video bəyənməyi unutmayın. Kanala abunə olaraq satışda olan mənzillərdən dərhal xəbərdar ola bilərsiniz. Diqqətinizə görə minnətdaram.